Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Saxırdalan şəhərində belə bir iki otaqlı, tam təmirli həyət evi çəkib təqdim eləməyə gəlmişik. Evimizin hal-hazırda çöldən görünüşünü çəkirəm, belə bir çöl görünüşü var. Qazı su işığı çəkilib, yaşayışa tam hazır vəziyyətdə olan evdir. Daxil oluruq evimizin içərisinə doğru. Evə daxil olduqda burada solda yerləşir evimizin sanitar qovşağı. Aksesuallar quraşdırılıb. Burada sağda yerləşir mətbəximiz. Mətbəx mebeli də var. Buraya evimizin qonaq otağıdır. Xudmani iki otaqlı evdir. Münasib qiymətə satılır. Xırdalanda yerləşir. Ahpak kompleksinə yaxın ərazidir. Ahpak yaşayış kompleksinə yaxın bir ərazidə yerləşir. İki otaqlı tam təminlidir gördüyünüz kimi. Burada isə yerləşir evimizin ikinci otağı. Bura yataq otağı kimi nəzərdə tutulub. Evimizin starter qiyməti 24.500 manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin de Xırdalanda satış demiz varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimle əlaqə saxlayın. Gələk çəkiliş edək satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.